Edendors'ta mühteşem yeni il kampanyası artık başladı. Keyfiyeti ve estetik görünüşüyle fərqlənən 10 il zamanetli avtomatik seksiyonal kapılar ayda cəmi 139 manat. Türkiye ve Belarusya istesalı olan istifadəsi rahat avtomatik jaluz kapılar ayda cəmi 82 manat. Yüksək keyfiyyətli İtalya istehsalı olan darvaza motorları ayda cəmi 83 manat. Bundan əlavə Edendors'da olan bütün məhsulları 24 aya dək hissə-hissə ödənişlə əldə edə bilərsiniz. Ünvan Nəsimi rayonu Cəlil Məmmədquluzadə küçəsi 118. Telefon 050 313 7777.